Azərbaycan Premyer Liqasında 6-cı tur davam edir. Həmşəki kimi görüşün başlamasına 1 saat qalmış stadionda idik. Azarkeşlər yavaş-yavaş axın etməyə başladı. Qarabağ-Sumqayıt maçı Tofiq Bəhramov stadionunda. Qeyd edeyim ki, Qarabağ hələ ki çempionatda vahid liderdir. Oyunun ilk dəqiqələrində Qarabağ Azarkeşlərinin tribunasının qonağı olduq. Burada bəylər qədər xanımlar da çoxluq təşkil edirdi. Elə onlardan biri insanların Ağdam təmsilçisinə olan sevgisi barədə fikrini bölüşdü. Qarabağ Azarkeşi yetərincə çoxdur və sevən çoxdur. Sırf sadə Azərkeş yox, amma Qarabağı sırf sevən çoxdur. İlk hissənin son dəqiqələrində Sumqayıt Azərkeşləri tərəfə yol aldıq. Əftar məsliyə biriniz! Olsun! Bu dəyətlərin arasında! Düzdür dirəm arasında olsun! Azərkeş qrupunun rəhbəri Sənan Mirzəyev komandaya olan sevgisini bizimlə paylaşdı. Mən elə ömrümü futbola həsr eləmişəm. Hal-hazırda da Sumqayıt Azərkeşlər qrupunun rəhbəriyəm. Və bütün oyunlarda Sumqayıt komandamızın həmişə yanında olmuşuq. Bugün də 50 nəfərdən ibarət dəstəklə gəlmişik bura komandamızın yanına. Uzun yol gəlmələrinə baxmayaraq Sumqayıtlılar paytaxtdan xalsız qayıtdılar. İlk hissəyə artırılmış dəqiqələrdə Dani Quintana, ikinci hissənin son. 90-cı dəqiqəsində isə Mahir Emreli fərqlənən ad oldu. Maç 2-0 Qarabağın xeyrinə bitdi.